Balıq sırdağı hazırlayırıq. Bir sıra altdan pomidorlar yığılır. Qabığı soyulmuş, yetişmiş qırmızı pomidorlar. Balığı zaten möhürləmişik. Çox bişirməmişik. Bütün balığıdır. Duz istəyir, qurub tavada möhürləmişik. Üstündən balıqları da yığaq. Sonra üstündən cəfəri və sarımsağını yığıb dəmə qoyacağıq. Sevilən xörəkdir, neçə illərdir menyudan, milli mətbəx menyusundan düşməyən yeməyimizdir. Sevilən yeməyimiz, indi balıqları qoyaq. Balıqlar dediyim kimi çox bişirməmişik. Sadəcə olur möhürləyib, indi tərəvəzlərlə bərabər bişməyə qoyacağıq. Balıqların da sümüyü, iri hissəsini adətən tavanın və yaxud bişirdiyimiz qazanın orta hissəsinə qoyuruq ki, bilirsiniz ki, sümüyü olan hissəsi biraz gec pişdiyinə görə. Qalan hissələri də kənardan yığacaq. Bu pomidorları da buradan yanından qoyarsan. Hamısını yığarsan, zəhmət olmaz. Üstündən, altından pomidoru ona görə yığırıq ki, balığı bilirsiniz ki, pomidorun suyu var. Ocağa dəmə qoyulanda o suyunu, pomidor suyunu buraxacaq. Bunu da götürürsən. İkinci qat pomidorlarını da yığırsan üstünə, zəhmət olmasa. Amma pomidoru təz şeydir. Belədir. Qabığı iki yerə bölmüşük, xırda qızarmış pomidorlardır. Bacardığımız qədər rəngi qırmızı olan, yumşaq olan pomidordan götürməliyik ki, indi bilirsiniz ki, zaten qışdır, günəşdə yetişməyən pomidorlardır, belə olmalıdır. Təzə pomidorlar yetişməyən az qalır. Buradan da yığırsan. Biz hal-hazırda balığa duz istiyot vurmuşuq, amma indi heç bir duz istiyotdan istifadə eləməyəcəyik. Zaten sarımsağın tərkibində acılığı var, amma birazdan pomidorun suyunu buraxandan sonra, yəni xörək dəmə düşəndən sonra biz təzdən onun duzuna istiyotuna baxacaq. Amma indi duz istiyot heç nə əlavə eləmirik. Sarımsağını səpdik, xırda doğranmış sarımsaqdır. Yerici sarımsaqdan istifadə eləsək daha yaxşı olar. Çünki xaricdən gələn sarımsaq yodlu duzla reaksiya gedir, rəngin dəyişir. Yeməkdə vizual olaraq xoş bir görünüş yaratmaya bilir. Və xırda doğranmış cəfərdən istifadə edirik. İstəyən adam üzərinə kərə yağı da əlavə edib dəmə qoya bilər. Biz onu eləmirik çünki ehtiyac duymuruq. Zaten balıq dietik bir yemək olduğuna görə kütün balığı da mövsümü balıqdır. Üzərinə zilinç və limon qoyub dəmə qoyacağıq. Zilinç zəhmət olmasa veririk. Biraz zilin səpib. Bayaq dediyim kimi, yayda əgər bişərsə bu xörək, yaşıl alçadan istifadə edirik. Qışda al buxaradan, zilincdən turşluğu vermək üçün limondan istifadə edəcəyik. Bu qədər. Qapağını örtək qoyaq. Çox az xofta qoyaq.